Şimdi bak anne, senin gibi yapayım diyorum. Dolapta bana kıyma verir misin? Kapalı. Peynirin mantar yiyeyim bak. Mantar yolda ver. Nur Sema morayı bozuk ya. Bu biraz olsun neşesini yerine getir. Vallahi şey gibi hissettim kendimi. Harika. Geç misin? Gel sana. Şu an kadınların için yapacağız. Modelin sahipleri hala bu resimde de kadınların gayet gizli bir gündem için yer olduğunu göstermiştir. Tamam, nasıl çekim istiyorsunuz? Yeter lan! Приготовились, начнем. И все вместе попоем. Солнышко лучше стоит, любит скакать. Солнышко на облачко перелетает. Salatu vesselamu ala Resulullah zemin ve amidhu bizzehade diyor ki kalbinizi, kalbini muizeyle dirilt ve zahidliyle öldür. Bu barada danıştık. Ondan sonra buyurur ki ve gavvihi bil yakin, kalbini yakinle kuvvetlendir, güçlendir. Qəlbini yəqinlə gücləndir. Evliliyin əvvəlində, məsələn, ailələr təzə qurulanda, Allah insana, bu cüddiyə, havayı məhəbbət verir, sərmayə verir, hədiyə kimi. Heç nə qazanılmır o. Quranda da var, və cəalə beynəkum məvəddətən və rəhmə. Sizin aranızda məhəbbət və rəhmət qərar verir Allah. Tanımadığı adam doğmalaşır, onu sevməyə başlayır. Alimlər deyir ki, bu məhəbbəti idarə elə, bu sərmayədir, ömrün axırına can lazım olacaq. Bunu artır, israf eləmə evliliyin əvvəlində. Ya düzdə də bir dəfə danışmışdım, bir qız gəldi, nişanlı idi oğlandan, dedi ki, mən fikrimi dəyişmişəm, bundan evlənmək istəmirəm. Alim dedi, görəsən niyə? Dedi, çox əldən ayaqdan gedirir mənim üçün, yəni ətim tökülür. Bəzilər var belə də, sənsiz mən belə, sən mən. Yəni bundan başqa deyir, axı mən bilirəm də öz dəyərimi bilirəm. Gör nə qədər ağıllı qızdır bu ki, başqaları bir dənə xoş sözə bihuş olursa, bu deyir ki, mən görürəm, axı mən bu qədərinə layiq deyiləm. Bu, yəni çox da bağışlayım bu ifadəmə görə, adam sevgidə düşüklük eləməyə gərək biraz, ağır otursun gərək. O sevgi ömrün axırına qədər sənə lazım olacaq bir sevgidir. O sevgini tənzimləmək üçün israf eləməyəsən gərək. Çox əvvəldə israf eləyəndə sonra sönür, kinə çevrilir, düşmənçiliyə çevrilir. Ona görə deyiblər, məhəbbətin yanında ədəb, həyə olmalıdır ki, onu düzgün idarə eləsin. Bu mənada yox ki, soyuq olsun münasibət, xeyr. İslam deyir ki, həyat yoldaşına sevgivi bildirmək ibadətdir. Amma həddində, qədərində, yəni düzgün özü idarə eləyə biləsən. Yoxsa zəifləyəcək.
sözümün sonunda bir neçə salam demək istəyirəm ki, inşallah ümidvaram bu salam axı vacibdir cavabını vermək. İmam Hüseyn, İmam Sadiq buyurub ki, siz uzaqdan da salam verirsiniz, o yaxından cavab verər. İnşallah ümidvaram bu məclisə salamımızın cavabını verər və qəbrimizin əvvəl gecəsində də bu salamın cavabı olaraq gələr başımızın üstünə. Əs-salamu aleykə ya Aba Abdillah. Gelen Hristiyan ordularının Kudüs'ü ele geçirmelerinin üstünden yaklaşık 100 yıl geçmişti. Fransa 1180.